Akşamınız hayır olsun. Ekran önünde eləşib bizi izleyen ve burada olan her bir kəsi salamlayırıq. Hoş gelmişsiniz değerli dostlar. Həmişə siz gələsiniz. Röşan hoş gördük. Musiqiçiləri də salamlayırıq. Değerli dostlar, bugün maraqlı bir qonağımız var, maraqlı bir günümüz var ve her kəsi maraqlandıran bəzi suallara da cevablar tapacaq. Değerli dostlar, sizin de suallarınız varsa, birazdan sizə de kağız, qələm paylanılacaq ve siz de suallarınızı yaza bilirsiniz bugünkü qonağımıza. Gəlin elə anonsu izləyək, görək bugün qonaq kimdir? İllərlə hamı onu müzakirə edir, hamı ondan danışır. O isə ancaq gördüyü işlərlə, yazdığı mahnılarla gündəm oldu. Əsas otur sənlə bir şey olmasın, olan illə mənlə olsun meyve yok. Çünki o Üzeyir Mehdizadədir. Ölkə xaricində belə tanınan, mahnıları dillər əzbəri olan bizim Üzeyir. Bu akşam saat 21:00'da Gül kimi şovda. Değerli dostlar, maraqlı haberlerimiz var ve haberlerle ondan ibarətdir ki, Avroviziya oldu yoksa yok, kim bilir? Ümumiyyətlə desən, heç kəsin haberi yok da Avroviziyanın olmağından. Maraq olmalıdır, hə. Ümumiyyətlə iştirakçılarımız da keçmədi finala, ümumiyyətlə marağımız yoxdur. Ondan qabaq çox belə güclü marağımız var idi hamımızın. Final nə vaxtdır Fira, bilirsən mi? Hə, nəysə. Bu il Avroviziyada 12 xal verəcəyin ölkə müəyyənləşdirən müsiflərin kimliyi də məlum olub. Əməkdar İncə Sənət xadimi Zümrüd Dadaşova, xal qartistlər Gülyaz Məmmədova, Təranə Muradova, Nero Dance Studiyanın rəhbəri Emin Hüseynov, bəstəkar Anar Yusuf da jürilərin sırasında. Belə. Hər halda, yenə deyirəm, getdi. Eurovision bizim için, ümumiyyətlə, gələn il bilməm, qatılacaq, qatılmayacaq. Yəqin bir-iki ildə hələ olacaq, amma maraq itdi.
tamamilə. Amma növbəti qonağımıza maraq itməyib, hal-hazırda artıq space-dədir. İstəyərdik ki, aşağı bağlanaq və onu qarşılayaq. Salam, hər vaxtınız xeyir olsun. Üzeyir bəy, xoş gəlmişsiniz. Xoş gördük, xoş gördük. Bir neçə illərdən sonra Space Televiziyasında qonağıq. Hər kəs salam verir, xoş gördük. Necəsiz, necə hiss edirsiniz özünüzü? Yaxşıyıq, gözəl hiss edir özümüzü inşallah ki. Həmişə yaxşı olasınız. Üzeyir bəy, özünüzə məxsus oxuma tərziniz var. Bir çox insanlar tərəfindən bəyənilir. Siz düşünürdünüz ki, bu qədər insan sizi sevə bilər? Arzum idi və inamım da var idi. Bəs bəyənməyənlər olur? Əlbəttə ki, əlbəttə bəyənməyənlər də var. Bu da bu təbii haldır. Yəni, məsələnin təbii tərəfini görsədir əslində bu. Nə baxsa tərzinizi dəyişib başqa janrda oxuyarsınız, yoxsa elə belə davam edəcəksiniz? Dəyişib, yox, başqa bir janrda da oxuyaram, amma dəyişmərəm, çünki bu janrı ərsiyə gətirən olmuşam, inşallah ki, orada belə sevilirsiniz. Həm sevilməyimə görə, həm də bək-bək gördüyüm işdən yapışmışam ki, yəni yanında dayanaq işimizin, gördüyümüz işin, tək görməyək. Gedək studiyamıza, o gözəl mahnılarınızı eşidək. İnşallah, gedək. Üzeyir çox səbirli insandır, yəni fikir vermişsinizsə, bu qədər üzərinə gəlinən bir insan hər halda haradasa büdriyərdi, sınardı, arxaya gedərdi. Amma maşallah olsun bizim bugünkü qonağımız, dostumuz Üzeyir elə-belə asan belə vazgeçən insanlardan deyil, türkülər demişkən və inadına ancaq irəli, hamının acığına. Səbirli adamdır, bəli. Doğrudan da səbir çox önəmli bir şeydir. Deyirik, səbrədən dərviş muradına ərmiş. Elə belə deməzlər. Doğrudan da ona elə belə demirlər. Ona görə təzə başlayan ifaçılar olsun və yaxud da ki, hansısa bir işə yeni başlamışsınızsa, nəsə alınmırsa və yaxud da ki, kimlərsə sizə nəsə badalaq gəlmək istəyirsə, mütləq və mütləq səbirli olun. Çünki səbirli insanlar nə vaxtsa məqamı mütləq gələcək və həmin məqamı qaçırtmaq olmaz. Düzdür? Yəni, bu hamımıza aiddir. Burada əyləşən gənclər də var ki, onlara da aiddir, dəyərli dostlar. Amma ən səbirsiz müğənni kimdir? Kim? Yaşar Cəllov, Əlimir Əliyev. Soram. Onların ikisinin arasında yaş söhbətində, onların ikisində yaşlarının arasında kim var? Əjdaha kimi oğlan? Nadir. Nadir Qafarzadə səbirsizlərin sırasına qatardım onu. Onun Instagramını blok eləyiblər bu yaxınlarda. Hə, 721 min abunəçisi var idi. Haradan yığmışdı bu 721 mini bilmirəm. Birazdan bu haqda danışacaq. Qoy elə bugünkü qonağımız gəlsin. Dəyərli dostlar, hazırsınızsa qarşılayırıq. Üzeyir Mehdizadə gəlir. Silə, silə Səhvəyi anlədik bilə, bilə Biz əmbandım düz etmədik Ömür sürdük günə, günə Göz yaşımızı silə, silə Eşitmedik, biz onları eşitmedik, biz
boyunca dinmedik. Geleceği düşünmedik. Biz evden düz etmedik. Hakikate isinmedik. Hep taştığıca dinmedik. Hoş geldin sen Üzeyir. Salam aleyküm, hoş geldin. Eyleş zahmet olmasa, neyi düzeltememişsin evvelde? Çok şeyleri, çok çok. Mesela ki, neyse peşmançılığın var mı? Elbette ki. Neye? Peşmançılık səhvlerden irəli gəlir, etiraf eləyək. Səhvsiz de insan yoxdur. Yani, mən desəm ki, peşmançılığım yoxdur, qeyrilsəm mi danışaram. Yalan danışaram hətta. Yaşın neçə deyindir? 33 olacaq, mayın 19-u bir neçə gün qalıb. Ay, nə gözəl. 33. Əsl gözəl yaşda. Bu, artıq olğunlaşırsan yavaş-yavaş. Yəni, insan olaraq 30-ları, 40-ları keçəndən sonra əlbette, insan... Əlbəttə, düşüncə dəyişir, baxış tərzi dəyişir. Yanaşmalar dəyişir. Səndə nə dəyişəcək? Çox şeylər, çox şeylər. Mən deyərdim ki, hətta məndə daha tez düşüncələr, yanaşmalar. Məsələ təkcə sənətimlə bağlı deyil. Ümumiyyətlə, sənətimlə bağlı bir çox şeylərdə peşman olmamışam. Deyər, məsələn. Yox, sənətdən söhbət edir, ümumilikdən. Bilirsiniz, bu da həyatıma daxildir sənətim. Birdən... Səhv anlayarlar, düşünərlər ki, yəqin ki, düşünür ki, dəyişiklik eləsin falan. Yox, sənətimlə bağlı düşünürəm ki, düzgün addımlar atıram. Nəticə əldə etmişəm mən. Buna görə də əsas da odur. Gözəldir. O qədər, məsəl üçün, bayaq sənin səbirli bir insan olduğundan danışırdıq ki, sən çox səbirlisən. Məsələn, mənim üzərimə bu qədər gəlinsəydi, partlayardım haradasa. Yəni, çıxıb gedərdim. Yəni, aydın məsəl. Sən, maşallah olsun, yəni, bu gündə həmin o üzərimə gələnlərin sayı azalıb mı, çoxalıb mı və yaxud da ki, necədir vəziyyət? Yox, demək olar ki, yoxdur. Bir də, necə deyim, bilirsiniz, biz bir şeyə yaxınlamamış yarqılamağı, şərh bildirməyi, yəni yaxından xəbərimiz olmamış şərh bildiririk, fikir bildiririk, bu ara sıra olur. Bəzən bunu yaxından tanımadığımız üçün səhv deyirik. Demirəm mənə fikir bildirənlər nə fikir bildirir. Hər kəsin öz fikri var, kimsə bəyənə bilər, bəyənməyə bilər. Amma belə sönüb arxaya baxanda, bir neçə il bundan qabağa baxanda, bugünkü düşüncəmlə, bugünkü misal üçün dünya görüşümlə, bugün 33 yaşına daxil oluram.
bugünkü gördüyümlə baxıram ki, elə bil mən deyiləm, bir başqa bir uşaqdır. 10 il bundan qabaq çox baxıram ki, çox zəiflik, yəni çox zəiflik ediblər, yəni mən deyiləm bir başqasıdır. Bir 20 yaşında uşaq üçün, məsəl üçün 19-20 yaşında mən uşaq olmuşam bir çoxları üçün. Bəli. Yəni bir çoxların yanında uşaq olmuşam. Yəni amma onlar bir böyük olub müəyyən addımlar var ki, orada düzgün addım atmayıblar. Bilsən, bəzən insanlar görürlər ki, bu insan çox qabağa gedəcək və çox düzgün vurur. Və onun qabağını almaq lazımdır. Qorxu məsələsi var. Bilirsiniz, çox təəssüflər olsun ki, bəzən insanların əksəriyyəti gördüyü elə bir şey var ki, gördüyünə inanır, düşünmür ki, məsəl üçün, hər şey göründüyü kimi deyil. Məsəl üçün, ola bilər ki, insan olar ki, gül kimi şou onu bəyənər. Məsəl üçün, mən bir dənə şərh bildirərəm və yaxud bir başqası bir şərh bildirər onun yanında ki, yox, veriliş nə verilişdir belə. O bəyəndiyi halda fikrini dəyişə bilər. Məhz o vaxtlar da məqsəd bu idi ki, insanların bir çoxsunun fikrini dəyişsinlər. Sözsüz ki, səmimi qəlbdən sevənlər, elə indiyənə qədər də sevir. O kimlər ki, var ki, fikrini dəyişdi, onlar hər şeyi elədi. Onlar şəxs həyatında da elədi, fikirlərini tez-tez dəyişdi. Bak, səmimi deyim də, bəzi dairə, çevrələr deyim ki, orada Üzeyri dinləmək ayıb sayılır. Bilirsən də bunu da? Yox, bilmirəm. Yox, mən sənə deyim də, pis mənada demirəm. Yəni, burada Üzeyrə onu demirəm. Sadəcə olaraq oturub maşında özü dinləyir, evdə dinləyir. Amma gəlib, məsəl üçün, oturanda deyirlər ki, yox, Üzeyr... Məhz bu 10 il, 15 il bundan qabaq olan hadisələr, məhz, siz bugün bunu deyəsiniz deyə olmuşdur ki, siz bugün bu sözü deyəsiniz. Çünki siz də, misal üçün, birini siz desəz yaxşıdır, birini o desə, bu desə, düşünür ki, istəyən o tərəfə, istəməyənə də maraqlı olar. Məqsəd nədir? İstəməyən istəmir. İstəyəni də həvəsdən salmaq üçün, məhz 10 il bundan qabaq, bu... Qara PR deyək də. Bəli, qara PR, bu səhnələr qurulurdu. Əslində, bir neçə verilişlərə məni alladıb çağırırlar. Belə baxıram, arxaya baxanda görürəm ki, bunlar hamısı hazırlanmış bir şeylər idi. Bilmirəm, kimlər qorxurdu ki, daha çox şey. Amma, əlhamdülillah, o ərəfədə mən Azərbaycanda sevilirdim. Onlar narahat olduqca, Allaha qurban olun, dünyanın bir çox yerində sevildim. Bəli, oradan məsələn, sən onu hiss eləmirsən, rəqabəti orada hiss eləmirsən. Çünki onların Üzeyr Azərbaycandadır, amma baxmayaraq ki, Azərbaycandadır, Orta Asiyada... Mən ağlıma gəlməzdi ki, o elə bir sənəti olan... Sənəti yox, elə adamlar vardı ki, sənəti də yoxdur, sənətdən xəbəri yox idi, o da danışırdı. Amma elə bir sənəti olan adamlar vardı ki, mən ağlıma gəlməzdi ki, mənlə məsəl üçün rəqabəti ola bilər. Çünki düşünürdüm ki, məndən niyə rəqib? Amma görürsən ki, çox narahat olanlar olur. Reklama bağlanırıq. Elə insanlar var ki, bugün populyardırlar. İfaçı olaraq hamı onlara hörmət edir. Amma onlar özləri də bilir, ətrafdakılar da bilir ki, ifaçı kimi də onlar zəifdirlər. Bax, həmin insanlar ki, onlar vaxtı ilə səni, məsələn, o qara PR-ı aparıblar falan, onlardan biz danışacaq, dəyəli dostlar. Reklamlarımız var. Sizin suallarınız varsa, dəyəli dostlar, artıq yaza bilərsiniz. Üzeyir buradadır, bütün suallara rahatlıqla cavab verəcək. Reklamlar. Gül kimi şov davam etməkdədir və gül kimi qonağımız Üzeyir Behtizadə bizimlə bərabərdir. Xoş gördük səni bir daha, Üzeyir. Bir daha xoş gördük. Deyirəm, Üzeyir, çox tələbatlı insanlardan birisən. Yəni, Azərbaycanda bu qədər insan hal-hazırda gəliblər səni görməyə və ümidvaram ki, yəqin ki, qapında da səni hər zaman gözləyənlər var. Bina evində qalsan, həyət evində? Həyət evində böyüdüyüm üçün həyət evində qalıram mən çox, yəni belə. Narahat olmursan, məsələn, insanlar yaxınlaşırlar, şəkil çəkdirirlər. Yox, əslində xoşdur. Bir dənə narahat olduğum bir az... Məsəl üçün, ola bilər ki, yaxınlarımızla çıxarıq ailə daxili. O da mənə yaxınlaşmaqları yenə də yox. Biri görsünüz ki, bəzən belə hallar olur, yəqin sizdə də olub. Kənardan istəyərəkdən ola bilər olsun, amma biz də narahat oluruq, gizdin çəkir falan görsən, izah eləyə bilmirsən ki,
Yəni məni tək çəkə bilərsiz, amma yaxınlarımı məsəl üçün kənardan bir yerə çıxanda narahat oluruq da hardasa. Bir ara sənin mahnıların daha çox populyar idi, nəinki Seyman. Daha sonra bu maşın şovdan sonra ümumiyyətlə mən deyərdim ki, o maşın şovdan sonra sənin Seyman da artıq bütün Azərbaycana bəlli oldu. Ondan qabaq da çıxırdın efirlərə, o heç. Yəni biraz siz hər tərəfli demək istəyirsiniz yəqin ki, həm də belə Seyman. Bəs Türkiyədə məs sənin mahnılarını dinləyirlər. Orta Asiyada sənin mahnıların dinlənilir. Rusiyada dinlənilir. Orada rahat gəzə bilirsənmi? Rahat şükür Allah'a öz ölkəmdə də gəzirəm, hər yerdə. Əlbəttə ən çox bizə yaxınlaşmaq mən öz gördüyümdən deyirəm. Bu hava limanlarında olur. Məsəl üçün hansısa şəhərin hava limanında olur. Çünki orada bir neçə ölkənin millətlərindən olur, vətəndaşlarından olur. Orada da belə şükür Allah'a ki yaxınlaşırlar. Düzdür, elə bir ölkə var. Ümumiyyətlə mən Azərbaycan dilini bilirəm, başqa bir dil bilmirəm. Türk dili öz dilimizdir. Rus dilində az çox demək olar ki, başqa dil bilmədiyim üçün biraz da onlar danışanda çətinlik çəkirəm. Hardasa himcimlə başa düşürəm ki, şəkil çəkdirmək istəyirlər. Bəs nə cür dil öyrənmirsən? Öyrənirəm artıq inşallah. Hansı dilə başlayırsan? İngilis dili. İngilis dili. Rus dili də yəqin ki, bir Rus dili düşünürəm ki, bundan sonra İngilis dili öyrənsəm yaxşı olar. Yəni çox yormaq istəmirəm. Rus dilini İlqar bilir də, ötüşdürər gedər. Yaxşı, bu ulduz həyatı necə olan şeydir? Məsələn, Üzeyir Mehdizadə səhər yuxudan durur. Məsələn, bu yaxınlarda Lətifə Soyuz bizim qonağımız idi. Bizim Lətifə səhər duranda nətəriz? Səhər duranda belə dırnaqları, fuanları, kofi içir, yəni belə mən belə baxdım ki, mən başqa bir planetdə yaşayıram. Sən səhər yuxudan duranda məsələn Üzeyir Mehdizadə yuxudan necə durur və ümumiyyətlə gündəlik iş qrafiki necədir? Yox, yuxudan duranda hamı kimi belə bir müxtəlif kaprizlərim yoxdur ki, bu olmalıdır, olmalıdır məsəl üçün. Hamı necə biz deyilə. Yəni normal insansan da. Əlbəttə ki, bu görürsüz. Yəni normaldır, normaldır. Amma düşüncələrim də ki, birinci işimlə bağlıdır sözsüz ki, görəcəyim proyektlərlə bağlıdır. Hansı işlərim qalıb, hansını bu günlərim. Səmimisən? Səmimi... Yəni, yox, bu səmimisən səhər yuxudan duran kimi iş haqqında fikir. Əlbəttə. Doğrudan. Çox, ola bilər sizə qəribə gələr, amma mən elə gəlir ki, çox adam var. Onu yatmağa, yatana yaxınsa. Yatana yaxın da düşünürəm, yuxudan ayanan kimi ilk düşündüyüm işim olur. Görəcəyim işlər. 20 il öncə qayıtsan, yəni 13 yaşına, 14 yaşına müəyyən hər bir uşağın arzuları olur. Yəni, mən belə bir maşınım olsun, avtomobilim. Yəqin ki, o dövr 07-nin dövrü deyildi. Daha çox başqa avtomobillər var idi artıq. Yəni, mən özümkünə qayıtdım, ona görə deyirəm. Sənin arzuladıqlarından hansı reallaşmayıb? Maşın məsələsində, məsələn. Həm maddiyyat baxımından söhbət gedir və durduğun yerdən, evdən, filandan, hansı hələ? Mən arzuladığım və hətta arzulamadığım şükür Allaha hər şeyi görmüşəm. Əlhamdülillah. Demirəm, çox şey görmüşəm. Birdən belə bir söz deyilir ki, məsələn, filan kəs görməmişdi. Mən əslində bu sözün əleyhinəyəm. Görməmişdik, ayıb bir şey deyil. Məsələ onun tamahkar olub-olmamağındadır. Ayıb orasındadır ki, tamahkar olmayasan. Görməmişdik, misal üçün, siz düşünərsiniz ki, siz o adam görməmiş deyil, misal üçün, görməmiş, yəni görməmiş. Bu adam görməmiş deyil. Amma biləsiniz ki, sizin bu tanıdığınız adam da nəyisə görməyib. Əlbəttə. Kimisə gördüyünü görməyib. Hər şey görməmi mümkün deyil. Onun da görmədiyi bir şey var. Yəni, görməmişdik ayıb deyil, tamahkar olmaq ayıbdır. Belə mən yenə deyirəm, arzuladığım və arzulamadığımı da əlhamdülillə görmüşəm. Onda cılız düşünmüsən də yəy. Yox. Bizim bu, biz uşaqlıqda kasıb düşünürük yaxı. Yəni, söhbət imkanlı ailələrdən getmir onu. İmkanlı ailələrdə təbii ki, görürlər. Biz indi kasıb ailədə böyüyən necə o fikirləşir ki, ay Allah, mənim bir iki otaqlı evim ola. Məsəl üçün. Yox, evdə hər kəs istəyər ki, gözəl evi olsun, maşın olsun belə. Amma sizə bəlkə səmimi gəlməz, mən dünyavı bir şeylər üçün desəm ki, elə də marağım yoxdur. Mən bugündən sonra
öz yaxınlarım üçün daha çox can atıram. Əvvəl mən sənətim üçün can atırdım. İndi çalışdığım yəni maddiyyat sənin maddiyyat, üçün o qədər önəmlidir. Əlbəttə ki, maddiyyat mənim üçün mən öz yaxınlarımı düşünərək addım atıram. Bu gün yenə deyirəm, siz heç kimin yəqin xətrinə dəyməz. Sizin imkanınız yuxarı da olsa, aşağı da olsa, sizin yüksək imkanınız olmaz. Məni təəccübləndirməz. Çünki sizindir də yəni. Hə, yəni mənə də lazım olanı elhamdülillah indi bir stəkan su içirəm. Hə, yəni. Bilsən niyə? Adətən ətrafda dostlar var ki, bütün günü çalışırlar ki, pul qazansınlar. Deyirəm dünyanın bütün pulunu qazanan deyilsən onsuz da. Yəni müəyyən bir məbləğ qazanacaqsan. Sürdüyün avtomobil var. Qaldığın mənzili və yaxud da ki, evin var, ailən var, rahat yaşa da. Niyə bu qədər özü o belə əziyyətə salmaq lazımdır, falan. Dünyanın bütün onsuz da pulunu qazanmaq. Fərasətdə olmaq yaxşı haldır, bəli. Yaxşı bir şeydir ümumiyyətcə. Mən bir də görürsünüz ki, adam var ki, sənət var, fərasət yoxdur. Hı-hı. Adam var, məsəl üçün, fərasət var, sənət yoxdur. Misal üçün, fərasət var, nəsə bacara bilmir, amma gedir örgənir. Hı-hı. Bir də var ki, nəyisə bilirsən, fərasətin yoxdur ki, onu istifadə edəsən. Əsas fərasətdir. Hı-hı. Sözsüz bu lazımdır. Amma hər şeyin, necə deyərlər, həddi olduğu kimi, bu çalışmağın da, özümə də deyirəm arada sözü, onun da arada həddi var. Edirəm. Arada istirahat edirəm. Ona görə arada səhər yuxudan duranda biraz işdən falan yox. Arada özümə təpk edirəm. Bir ifa alaq səndən. Alaq mı ifanı? Yazırsan mahnıları.
Hiss olunmur. Deyirəm, həyatda nəyi görürsən, onu yazırsan onda, ha? Sözsüz ki, gördüklərimizdən bəhs edirik. Aha. Verilişdə də, mahnıda da, dostlarımızın yanında da, yaxınlarımızın yanında da. Əsas sözlü yoxsa musiqidir sənin üçün? Hər ikisi. Həqiqətən. Vəhdət. Hər ikisi. Bir də sözün, məsəl üçün, bu söz mənalı sözlü deyə yox, təkcə o yox. O sözsüz ki, mənası olmalıdır. Həm də yeni söz axtarışındayam. Yeni tərz, yenə də baxmayaraq ki, yeni tərzlə gəlmişəm. Yenə də yeni tərz, yeni söz axtarışındayam. Hər dəfə çalışıram ki, yeni bir söz istifadə edeyim, sözdən istifadə edeyim. Bu filtrdən keçirdirsən, yoxsa sadəcə olaraq ancaq bu filtrdən keçirdirsən? Yəni, ümumiyyətlə, hər yerdən keçirdirsən? Birinci bu filtrdən, hissiyyatla, ürəklə. Çünki, bilirsiniz, bir çox şeylər var ki, ona hissiyyatla yanaşsan, uduzarsan, ağınla yanaşmalısan. Amma musiqi sahəsi elədir ki, mən düşünürəm ki, ona ürəklə yanaşsan, daha elə geyinib keçinirəm ki, bəzən onun acığına, qızlarla da danışıram, hərdən onun acığına. Aha. Ey məni dinləyənlər, bu mənim adətim deyil. Burada nə demək istəyir? Bunu bilə-bilə eləyirəm, şəxsən onun acığına. Yəni, hansısa bir kimsə var idi, kimsə acığına geyinib keçinib, ayaqqabları təmizdir. Onda acıq falan da verirdim arada, özümü göstərim. Yəni, səndə də belə şeylər olub, hə? Sözsüz insan xarakterində, bilirsiniz, məsəl üçün, bəyək danışdığım kimi, nəfs hər kəsdə var. O üstünlük məsələsi var da, o üstünlük olanda həddin aşırsan, yaxşı görsətmir. Amma hər bir insanda nəfs də var, yalan da var, doğru da var. İndi onlardan hansından daha çox istifadə edirsən, nəticəsində görürsün. Yaxşı, bu, yenə qayıdıram sənin tutan məktəb illərində ki, kimləri isə dinləyə-dinləyə insanlar bu sənətə gəlir. Yəni, birdən-birə durub mahnı oxuyuram deyə belə bir şey bilmirəm. Kimdəsə olubmu tarixdə, yoxsa yox, bilmirəm. Bəlkə də birinci müğənnidə olub. Sən kimləri dinləmişsən? Çünki bu janr, oxuduğum bu janrda, mən bilmirəm, var idi, yoxsa yox idi? Yox, bu janrda yox idi. Ta elə əvvəlki dövrdən indiyənə qədər yox idi. Yaxşı tərəfi mən düşünürəm ki, elə budur ki, bir kimisə dinləsəm də öz yolum olub. Amma əlbəttə ki, dinlədiyim olub. Mən ilk sintisator ifa eləmişəm. Bu sintisator ifası ərəfələrində elə bir doğrudan da dinlədiyim bir müğənni olmayıb. Amma hansı ki, oxumaq ərəfələrində, hansı ki, ora həvəslənirdim sintisatordan sonra oxumaq. Onda açıq etiraf edeyim, mahnılara elə də həvəsim yox. Ən çox, mən Pakalyanamda olan çox adamlar, çox bugünlərin müğənnilər, məsəl üçün meyxana deyənlər, yəqin ki, onlarda da olubdur. Biz ən çox meyxana janrına qulaq asmışıq. Burada da ən çox dinlədiyim, ilk sırada yer alan Akşın Fatihdir. Bəli, mənim dövrümə. Mən onda 13-14 yaşım var idi. Məsələn, onun tığyan eləyən, indi də tığyan eləyən, yəni o vaxtdan. İlk sırada yer alan Akşındır. Növbəti Namikdir. Elşəndir. Yəni, bu üçlük tək mən yox, mən düşünürəm ki, bir az səmimi olsalar, bir çoxları etiraf eləyərlər bunu. Yaxşı, bəs xaricilərdən kimisi, xarici deyəndə ki, Türk, Ərəb, fərqi yoxdur. Türk mahnıları dinləyirdim. Məhz ad olaraq yadımda qalmırdı ki, hətta... Nə maraqlı. Təsəvvür eləyin ki, mən uşaq vaxtım, mənim uşaqlıq vaxtıma düşüb, telefonun başında çarəsiz bəkliyorum. Hakan Altun. Yox, odur. Yoxsa Sinan Özən... Hakan Altun. Sigaramın dumanı sən. Hə, belə bir... Təsəvvür edin ki, mən o mahnaya uşaq vaxtı o qədər qulaq asmışam, dinləmişəm. Amma üstündən illər keçib, Sinan bəy bir mahnı oxuyub, mənim mahnı musiqisinə tam oxşar. Bunun söhbəti gedir, danışıqlar gedir ki, haqqımıza girilməsində, yəni.
sonra başa düşmüşəm ki, yəni sözümün canı odur ki, mahnıya qulaq asmışam. Sonra başa düşmüşəm ki, mən o vaxt bu adama, bu sənətçi mahnısını sevə-sevə dinləmişəm. Sadəcə özünlə o qədər maraqlanmadığım üçün bilməmişəm. Sonra bilmişəm ki, yəni dinləmişəm bu kişini. Ondan sonra qarşı tərəfə dedim ki, bu dəfə inşallah keçək. Gələn dəfə yəqin ki, belə çox bir şey evlərə şənlik, siqaramın dumanı sən. Siqaramın dumanı sən, onu eşitmişdim. Çox maraqlı. Yəni, sən ümumiyyətlə mahnılar qulaşmırdın. İnsan musiqi içindən musiqi alışıb yansın, amma heç kəsi dinləmir. Yəni dinləmirsən, amma sadəcə olaraq dinləmişəm, dərinə getməmişəm. Hə, belə dərinə. Mən bir söz deyim. Son zəngdə nə oxumusan? Son zəngdə. Oxutdurub varmı sən son zəngdə? Yox, son zəngdə ancaq sintezator ifa eləyirdim. Aha. Hə, o vaxtıma düşürdü. Bu siz dediyiniz hal var ki, dinləməmişəm. Ola bilər səhmi qarşılanmasın. Yox, yəni bizimkilərin adını çəkmişsin, normal var. Mən ümumiyyətlə hamı... Yəni Akşinlə dostluq ona görə adını çəkmirəm. Doğrudan, amma mən ətrafım, bugün yaxınlarım da bilir ki, mən Akşinlə münasibətimiz olmayan dövrdən mən Akşinlə demişəm. Yəni, siz söz soruşursunuz, mən də cavab veririm. Yox, mən ona görə deyirəm. Yəni, söhbət bizimkilərdən geçsəydi, hə... İndi də belə, indi demək olar ki, hal-hazırda... Demək olar ki, yoxdur dinlədiyim. Yenə də musiqi dinləmişsən. İndi müğənnilər var ki, dinləyirəm. Mahnı olaraq dinləmirəm. Çünki haradasa düşünürəm ki, bilirsiniz necədir, mən indi bu dəqiqə özüm mahnı ərsiyə gətirirəm, məhsul hazırlayıram. Birdən ola bilər ki, oradan nəsə yadımda qalar, bilmərəm. Ona görə çalışıram az dinləyirəm. Tarixdə elə hallar da çox-çox olur. Hə, çalışıram az dinləyirəm. Deməli, 2012-ci il idi. 12 ildə səhv etməmişsə, Türkiyədə idi. Sənin bir mahnını Boğazda bir restoranda səsləndirdilər. O dövrdə, bəlkə də Üzeyri məndən soruşanda, mən 2012 ya 11-ci il idi ki, Üzeyri tanımırdım sözündüzü. Daha sonra 2015-ci, 16-cı ildə Orta Asiyada, Qırğızstanda idi. Yaşar Yusufla, dostumuzla bir yerdə, bir klubda eləşmişdik. Sənin bir mahnını səsləndi. Aha, qulağımıza tanış... Səs, fuan, biraz keçdi üstündən, bir mahnın daha səsləndi. Sonra canlı musiqiçilər əyləşmişdi orada. Elə bir ki, DJ-in verdiyi sənin mahnıları heç. Və canlı musiqiçilər də sənin ifanı başladılar ifa eləməyə. Və hamı Qırğız, Özbəy, fərqi yoxdur. Hamı mahnını canlı... Söhbət 2012-dən gelir. Yox, yox, bu artıq 2015, 2016 idi ki, 2012-də Türkiyədə gedirdi sənin. Və hətta orada ofisant xanım yaxınlaşdı ki, Azərimsiz, bəli, deyir, sizin bir şarkıcı var ya, Üzeyir, şey, bana gəl, fan. Yəni, ondan sonra artıq, deyim sənə ki, Rusiyada sənin mahnılarını səsləndirən yerləri də görmüşdüm və sənin mahnılarını gedib çıxıb İtaliyaya kimi. Yəqin görmüşsən də bu yaxınlarda. Hə, gördüm, maşallah. Gəl onu bir görüntülü verək zəhmət olmasa, Fira. Maraqlı görüntü, bir də baxaq. Hə, deməli, tanınmış dizaynerdir. Nə idi onun adı? Caruso olmağı yadımda idi. Ha, Alessandro Caruso. Baxmamısın. Ümumiyyətlə, direktə baxırsan sən? Son zamanlar çox az baxıram. Baxırdım. Hə, işimlə daha çox məşğul oldum. Bir ara baxırdım. İndi yeni... yayda, üzümüzə gələn yayda yeni mahlılardan. Özü də Fira mənim məlumat verir ki, ürək gedir sənə mahlıların üçün. Birinci video deyil. Bu tək bu video deyil. Bir neçəsi mənim də qarşıma çıxıb. 3 milyon baxış yığır. Özü də tutuzdur maşallah. Məhkəməyə. İndi görək, bir video çax da biz hazırlamışıq. Dünya ulduzları, tanınmış bizim tanıdığımız dünya ulduzları üzərin mahlılarını necə rəqs eləyərdi. Baxaq. Baxaq. Maraqlı olardı. Fira bunu gördü. Bu Mustafa... Fira, ay Fira,
Bu plus 18 videoları hər dəfə harda tapırsınız? Mən hər dəfə kostyumumla keçməliyəm monitorun önünə belə. İndi Dünya Ulduzları Van Damme da gördüydü orada. Jackie Chan da var idi. Jackie Chan'ı gördün? Jackie Chan bayağı elə kapıdan gələn. Van Damme'la deyirsən ki, bir ortak dostumuz var. İstanbul'da oturanda mahnımı dinleyirdiler, zəng eləmişler. Biraz düzdür yenə deyirəm. Dili başa düşməsəm də danışırdı, mən də gülüb bir təşəkkür eləyirdim belə. Ümumiyyətlə, doğrudan da indi... Bilmem, Van Damme'ı izləmişsən. Deyəcək Van Damme'ı uşaqlıqdan tanıyırsınız. Onu... Van Damme elbette ki, daha biz uşaq vaxtı ona baxırdıq arada. Ve elimizi zadımızı divara vururduk, sonra gəlirdik ki, biz neyle eləyirik? Öndə uçundan da. Ya, bu normal uşaq olub. Yani bildiyiniz normal insandır. Kimse birden elə bilər ki, üzerinden əsa qeyradi belə insanlıq gücü, qüvvəti var. Yok, normal bildiyimiz insandır. Hamız onu eləmişik. Hamız onu eləmişik. Reklamdan sonra biləcək ki, üzeri başqa nələr eləyir. Yıkıldınsa taptan yalar seni. Vay vay. Sonra yarı yolda koyarlar seni. En uğursuz adam sayarlar seni. Yıkılma, yıkıldınsa taptan yalar seni. Sonra yarı yolda koyarlar seni. En uğursuz adam sayarlar seni. Düşme hevesten sana gülmesinler. Seni çok isteyenler üzülmesinler. Düşsen eğer parçalayarlar seni. Yıkılma, yıkıldınsa taptalayarlar seni. Sonra yarı yolda koyarlar seni. En uğursuz adam sayarlar seni. Eksine laf baltalayarlar seni. Yıkılma, yıkıldınsa taptalayarlar seni. Sonra yarı yolda koyarlar seni. En uğursuz adam sayarlar seni. Pişman olarlar seni incidenler, sehvini anlayıp çıkıp gidenler, sana karşı vefasızlık edenler, gün gelir ki hatırlayarlar seni. Yıkılma, yıkıldınsa taptalayarlar seni. Sonra yarı yolda koyarlar seni. En uğursuz adam sayarlar seni. Yıxılma, yoxsa taftalayarlar səni. Hə, çox təəssüflər olsun. Bunu da buradan da keçitmişsən deyəsən. Bayaq danışdığımız söhbətlər idi. Bunu şükür Allaha ki, yıxılmamışam. Amma arada fasilə verən vaxtlarım olur. Bu fasilə verən ərəfələrdə başa düşürəm ki, hələ fasilə vermişəm müəyyən yerdən görürsən ki, sakitçilik var, o zəncdi yanıb, o münasibətdi yanıb. Gör, yıxılsam ne eləyərlər də, yəni... Dostum var? Dostum əlbəttə ki var. Elə ilk uşaqlıqdan bir yerdə böyümüşük, İlqar. Bayaq görürsünüz, bugün işlərimdə kömək eləyir, sağ olsun. Çox sağ olsun. Uşaqlıqdan bir yerdə böyümüşük. Yəni, bu sənətdə populyar olandan sonra gələn dostlar var. İndi uşaqlığı başa çıxdım. Uşaqlıq dostluq bir başqa. Gələn tanışlar. Dostlarım var. Neçə illərdir münasibətimiz var. Hansı ki, mən bu sənətlə məşğul olurdum, amma nailiyyətlərim bu dərəcədə deyil idi. Var, onların neçəsi də yerindədir, şükür Allaha.
Sadəcə çox təəssüflər olsun da görürsən ki, insanların bəziləri bugün sənin hansı vəziyyətdə olmağına uyğun davranır. Məsəl üçün, hə, biraz görürsən ki, bugün biraz bir iş görəsən, səs-küy eləyəsən, görürsən, aha, bəs... Qardaşımız deyir, hələ bir, hələ bir, hələ bir borcu da çıxadır ki, bəs nə vaxtı, haradasan, zəng eləmirsən, belə. Valla, nə bilim. Bu pandemiya dönəmində bir çox ifaçılar, demirəm indi hamısında, bir çox ifaçılarda biraz burada axsamaqlar oldu. Səndə oldu elə bir... Yox, şükür Allaha, yəni məni qane edən qədər, şükür Allaha, yəni, dolanışıq normadaydı. Yəni ona görə deyirəm. Bir neçə nəfər də sağ olsunlar, adlarını çəkməyəcəm indi. Amma sağ olsunlar, bir neçə nəfər o ərəfədə doğrudan da həqiqətən, mən telefonlarım bir çox, çox tanıcı xasiyyətimdir ki, mən telefonlarımı tez-tez bağlayıram, yəni. Telefon əlaqəsində çox az çıxıram. Həmin ərəfədə görürsünüz, birdən deyirlər ki, filan vaxtı səni tapa bilmədik. Başqa bir şeydə tez axtarıb taparsan, məsəl üçün, filan. Başqa bir adamın əli ilə də, laf beləncəsinə filan. Lazım olsa yerin altından çıxardarsan. Gör, hə, gör, haradan tapmaq olar. Amma çox bəzən bəziləri adamlar var ki, bəhanə eləyir ki, səni tapa bilmədim. Amma o ərəfədə adamlar vardı ki, doğrudan da elə həmin ərəfədə də, pandemiya ərəfəsində də telefonlarımı bağlamışdım. Tapmaq çətin idi, amma o adamlar hardansa tapdılar ki, gəlmişik ki, məsəl üçün, bunu ayırmışıq sənin üçün, ona demişəm, sağ olun, çox sağ olun. Yəni, ehtiyacım olsaydı götürərdim. Ehtiyac yoxdur, ehtiyac olana verər. Görürsən, yəni dostlar var. Bəli, mən bu bir neçə nəfəri belə bir vəziyyətdə belə gördüm, həqiqətən çox xoş oldu mənim üçün. Belə hallar görəndə daha da keyfimiz yaxşı olur. Nəinki onun əksini görəndə. Tək həmişə ətrafında doğrudan da uğurlarla sevinən insanlar olsun, ürəkdən sevinən insanlar olsun. Dəyərli dostlar, burada bizim qonaqlarımız var idi. Onlara dedik ki, üzəri sualınız varsa, deyəsən, bizimlə deyirdilər verilişin əvvəlindən bu ana kimi. Çünki bəzi sualları artıq vermişik. Bahar Süleymanova, uğurların bol olsun Üzeyir Əhsən sənə deyib. Sağ olsun Bahar xanım. Allah sizi qorusun Üzeyir bəy, Mətanət xanım. Hər birimizi, Mətanət xanım da inşallah. Sadəcə olaraq. Nə gözəl. Hə, Aytan xanım sual verib ki, tərzini dəyişmək istərdinizmi? Hara dəyişir tərzini? Hara dəyişir? Hələ indi-indi tərz tapmışam. Deməli, Vasif soruşur, müğənnə olduğunuz üçün peşman deyilsinizmi? Yox, peşman deyiləm. Deməli, Zəhra sual verib ki, heç xarici dildə mahnı oxumaq fikrinizə düşmüsünüzmü? Məsələn, İngilis-Rus, oxuduğun mahnıları özünüz seçirsinizmi? Bəli, oxuduğun mahnıları özüm seçirəm, hətta indi özüm yazdığım üçün. Baxmayaraq, özüm yazıram, elə doğrudan da seçimi də özüm edirəm. Çünki bir neçə mahnı yazıram, düşünürəm ki, bu 10 mahnıdan üzü gələn aylara bunun 5-ini, 7-sini ərsiyə çıxardım, o bizlərin bir vaxtı olar. Yaya özdə hazırlıq görmüsən, tədarikini görmüsən. Yüksək hazırlıq gedir, güclü studiyada işlərimiz daha da çox atmışıq ki, üzü yaya, çünki o həmin yay ərəfəsində bir də bir düşünürəm ki, Üzeyir Mehtisada gözləyənlər çox olur. Çox olur, o dostlar var idi, hansılar ki, tapa bilmirdilər mahnıların səngiyəndə. Yayda bir sənə qədər yığacaqlar sənə. Bir dostumuz var, bir yaxınlarda bir mahnı var, ona işləyib, deyək ki, dostanış yığan mahnıdır bu. İndi İraq yaxşılarından və o süni dostlara aiddir. Çox gözəl bir xətdə olan Orxan İdrisov. Orxan İdrisov. Sual verib ki, Üzeyir bəy, sizin ilk albomunuz hansıdır? İlk albomum... Albomun ümumiyyətlə var? Yoxsa mahnıları sadəcə olaraq... Mənim, yox, mənim ilk dəfə kaset disk dövründən ifa edirəm də, cavab edirəm. Kaset dövründən? Bəli, 2005-də ilk albomum çıxıb mənim. Sən 15 yaşımda. 15 yaşında? Bəli, ilk albomum çıxıb. Yəni ifa ilə? Bəli, bəli, kaset ilə dövründə. Sonra disk hansı ki daha çox, biz Azərbaycanda disk elə də... Satılmaq? Bəli, amma biraz keçəndən sonra disk dövrü də dövrəyə girdi, belə deyək. Ondan sonra o gəldi, o mənim olmalıdırın ərəfəsinə düşdü. Diskin daha çox satılan ərəfəsi. Disk, kaset. 2005 dedin, 2005 olmasın, 2006 olsun.
2006-cı ildə bu bir şirkət var idi, onunla bərabər çalışırdıq və zəngimsellər, yükləmə zəngimsel, yaxşı adıma saldın. O dövrdə düzdür, Üzeyir Mehdizadə... Təzə-təzə idi. Ən çox o mənim olmalıdır albumundan sonra. Amma zəngimsellərdə sən ən çox yükləmələr, deməli, Röya, Vüsav Əliyev, Üzeyir Mehdizadə, bir də Şəbnəm Tovuzdur. O vaxt Şəbnəm də tanınmırdı. O vaxtı Şəbnəm də tanınmırdı belə. Sözsüz ki, bilirsiniz, getdikcə daha çox tanınır insan. Yəni, indikinə baxanda. Yəni, təzə başlamışsınız. Vüsav Əliyevlə Röya artıq fəaliyyətləri var idi. Deməli, burada sizdən bir nömrə yazdılar. Maşın nömrəsidir. Yox, telefon nömrəsidir, amma oğlandır, yəni narahat olma. Nə olar ki, xanım olsa nə olur? Yox, siz salam, necəsiz? Bu nömrə mənimdir, yazarsız, sizə ad günümə çağıracağım. Hörmətlə, Cavid. Mən deyiləm, ha? Hansı Cavid-dir bu? Çağırdız da, evet. Ha, çağırdız da. Çağırıb artı. Tarixi qeyd eləyəriniz nömrənin yerinə. Səni bura gəlməyə necə razı saldılar axı? O kim? Babat pul vermişik. O kimdirsə, yenə deyirəm, bu ulduzluqdan irəli gəlmir, bu xarakterdən irəli gəlir. Yenə bəyək vurguladığım kimi, bu dünyavi, məsəl üçün, şöhrət pərəstlikdir, bu filan kəsdir mənə. Onunla yanaşı, biraz yəni, açıq etiraf edeyim. Məsəl üçün, müğənni var ki, tanınmış da olsa yenə də hər yerdə görsənmək istəyir. Amma nəsə, o tərəfə biraz marağım çox elə bil az olub. Yəni, az olub, niyə az olub? Çox az sıxdığım üçün yəqin ki, bu sualı verir. Amma bu günlərim bura həqiqətən də birinci sözsüz ki, tamaşasılarım üçün gəlmişəm. İkinci, sən mi qərbdən deyirəm, bura məhz bu günlərim sizin bir çox dostlarımız var, hansı ki, çoxdandan tanıyıram. Düşündüm ki, biraz da tez gəlmək lazımdır. Gəlmək lazımdır, biraz da sizə görə tez gəlmək lazımdır ki, xeyirli olsun. Eşitdim ki, siz buradasınız. Xeyirli olsun inşallah. Təşəkkürlər. Yayda gözləyirik bir daha. O mahnılar çıxsın. Deməli, qeyd etmək istəyirəm ki, Üzeyir Mehdizadə bu yaxınlarda YouTube-da 1 milyard izləməni keçib. 1 milyard, bu xəbər çıxandan sonra artıq nə qədər qalxıb? O xəbər çıxandan sonra elə bir gözləyib. Azalıb. Zarifat edib. Bilmirəm, xəbərim yoxdur, baxış sayından xəbərim yoxdur. Bir zəhmət olmasa verək monitora. Onu da açıq etiraf edeyim. Mən xəbərlərdən sonra girib baxmışam ki, doğrudan 1 milyardı keçir. Ondan sonra mən də paylaşım elədim ki. Yox, sənin pulumu sayanlar var. Maşallah, mən... Yəni, özümün xəbəri yoxdur, amma zaman sənin pulumu sayır. Üzeyirin 2 milyondan çox abunəçisi olan YouTube kanalında ümumilikdə 311 video yer alıb və YouTube-da 1 milyard izləməni keçən ilk Azərbaycanlı müğənnidir. Bəli, ənə gözəl. Necə hissdir o? Çox gözəl hissdir, stimul verir. Belə şükür Allaha ki, başqa bir hisslər yox. Həqiqətən mənə həvəs verir, stimul verir və... Yenə deyirəm, müəyyən vaxt bu elə bir şey var ki, onu səhv salırlar. Misal üçün, mən olduğum yerindən ehtiyatlı davranıram. Bu o demək deyil ki, mən özümü yüksək bilirəm falan. Sadəcə, bugünkü olduğum yerdən bərk yapışdığım üçün ehtiyatla davranıram. Ola bilər, mən müəyyən yerdə yer almaram. Ola bilər, müəyyən yerə bugün getmərəm, sabah gedərəm. Ola bilər, bəzi bir şeylər var. Orada distansiyalar qoyaram. Bu da yerimin qədrini bildiyimdən irəli gəlir. Hər halda düz eləyirsən. Çünki insan uğuru qazanmaq, uğur qazanmaq rahatdır. Yəni, qalxmaq rahatdır. O qalxıb orada qalmaq, zirvədə qalmaq doğrudan da çətin bir şeydir. Və bunun üçün bir siyasi gedişlər olmalıdır. İnsan doğrudan bir siyasətçi olmalıdır. Geniş düşüncə lazımdır. Demirəm bu qədər geniş düşüncəliyəm, amma çalışıram ki, bir balaca istifadə... Səndə nələrsə var, ha, yenə də. Səndə nələrsə var. Yox, nəsə var ki, şüvallah, bugün çağırmısınız. Yox, onu demirəm. Yəni, bu popülərliğin fanı demirəm. O birisi tərəfi deyirəm ki, düşüncə baxımından çox düşünən adam. Oxuyansan, mütaliə eləyənsən, yoxsa? Az. Görməyə daha çox üstünlük verirəm. Kimdən belə görüb götürmüsən? Kimdən yadımda deyil, amma baxdığım yerə diqqətlə baxıram. Yəni, özün analiz edirsən onda? Ötəri baxmıram. Bəli, və baxdığım yerə analiz edirəm. Özün edirsən? Bəli, sizlə danışa-danışa da analiz edirəm. Görəm elə. Hər bir şey, əlbəttə. Növbəti məlumatım da var. Deməli,
Üzeyir, ümumiyyətlə, bayaq reklam arasında danışdım bu duet məsələlərində ki, o qədər də maraqlı deyil ona. Amma tanımış rapper var, Pastor, Pərviz Quzadə. Tanıyırsan? Mən Pastor eşitmişəm. Mən də eşitmişəm, amma adla, familiya ilə yox. Ver, ver, baxın. Bu qədər. Yox, əla. Çirkin albomu ilə rəqəmsal medianın gündəmindədir. Sənəçi bu dəfə Easy Job mahnısındakı sözləri ilə diqqət çəkib. Rapper iddia edib ki, Damla onunla duet oxumaq fikrində olub. Fit istədi, dedim 50 mindir nəqd. Deyə Pastor yeni trekdə bildirib. Müğənni Damlanın prodüseri Şamil İbrahimov isə rapçidə mahnı istədiklərini, lakin pul söhbətinin olmadığını vurgulayıblar. 50 min. Səndən mahnı istəsələr, 50 min ümumiyyətlə realdır bizim. Elə bir iş ola bilər ki, tək bugün mahnı bizim, yenə necə deyərək, mahnı ticarətindən danışsaq, o rəqəm biraz bugünlərim və Azərbaycanda kimsə 50 min verə, biraz... Adi bir də görürsən ki, aranjmana birdən deyirlər, məsəl üçün, filan qədər, hələ 50 minlən danışmıram, indi mətbəxtdən çox danışmaq istəmirəm. Müəyyən görürsünüz qiymət deyirlər, haradasa orada da görürsünüz ki, müəyyən müğənni var ki, aranjmanın pulunu belə gecikdirir və yaxud mahnını alır. 18 aya böldürür. Və yaxud bu mahnını tez yığın, tez aranjman eləyin, bu mahnının sözünü tez yazın, mən bunu alacam. Bir də görürsən ki, mahnı hazırdır, müğənni yoxdur. Hətta müəyyən qanalar var ki, orada bir çətinlik çəkənlər olur. Demirəm, burada qaçırlarsa, indi vəziyyətə uyğun bu təbii aldı, olur belə bir şeylər. Qaldı ki, 50 min, indi kimsə istəyirsə, onun öz fikridir, belə bir qiymət düşünür ki. Demiyorlar ki, yox. Yəni, çatdıra bilmirəm. Amma istəyərdim mi kimsə, bir nəfər o var ki, adını çəkmə. Amma o bir nəfər sənə mahnıva ifa eləsin. Yenə deyirəm, açıq etiraf eləyəcəm. Ağlımdan elə birisi keçməyib. Çoxlarınla işləmək maraqlı olar mənim üçün. Ən çox da köhnə. Hansı ki, belə deyək də, köhnə deyəndə mən... Onlar ifa eləyəndə mən ifa eləmirdim. Mənim üçün maraqlılar, yəni belə maraqlılar. Onlarla bir iş görmək. Amma məhz kimsə ağlımdan keçməyib ki, bu mənim mahnım olsaydı, oxusaydı, maraqlıdır, necə oxuyardı. Özün oxusan daha yaxşıdır. Hələ ki. Məni yattın, getdin, düşdüm çöllərə Adımı da saldın, dildən dillərə Nə olubdur bunlar qalsın bir yana Necə qıydın, verdin məni adəllərə Olan illəmən nə olsun, eybi yox Ürəyimi aldın, qalsın, eybi yox Əsas otdur sənlə bir şey olmasın Olan illə mən nə olsun, eybi yox Daha məndə əvvəlki mən qalmadı Unudum, çalışdım, amma olmadı Sənə qurban olsun, hətta gözyaşım Bir biləydin, nələr çəkib sənsiz başım Məni attın, getdin, düşdüm çöllərə Adımı da saldın, dildən dillərə Nə olubdur bunlar qalsın bir yana Necə qıydın, dirdin məni adəllərə Olan illə mən nə olsun, eybi yox Ürəyimi aldın, qalsın, eybi yox Əsas otdur sənlə bir şey olmasın Olan illə mən nə olsun, eybi yox Məni tərk edərək ayrılan zaman Özümə yer tapa bilmədim o an Elə etdim ki, özümə gəlmədim
Devam etməkdəyik. Mənə bəxtirlər reklama keçir, ona görə qalmışam belə. Yaxşı ki, tələsmədin reklama keçir. Hə, deməli, bu Türkiyədən bayaq danışdıq ki, Türkiyədə tanımışlığım var. Bu, Pərviz Kobra var bizdə. Yəqin bizdə də var. Sizdə də var. Sizin Kobra, sizin Kobra döyər, bizim Kobra döyər. Hə, biz o hər birimizin, bizim fəxrimizdir. Bəli, və Survivor'dan sonra Türkiyədə deyərdim ki, ən tanınmış Azərbaycanlılardan birinə çevrilib. Və sənə belə bir təklif gəlməyib, ümumiyyətlə, Acun Mediadan və yaxud da ki, digər hansısa bir layihələrdən ki, gəlib orada iştirak eləyəsən. Deyəsən gəlmişdi, amma təxmini yadıma düşür. Belə çox açıq aşağı danışmıram, birdən səhv olar, birdən səhv məlumat olar. Amma haradasa gəlmişdi belə bir konsertlərdən başqa nəsə bir iş görmək istəyirsənmi? Həmrəy olsun və yaxud da ki, sırf oranın olsun. Harayla məsələn? Yəni, xarici ölkə, Türkiyə olsun, Rusiya olsun. Çünki bugün əgər Üzeyir Mehdizadə Azərbaycandan kənarda tanınırsa, barmaqla sayılası müğənnilərimiz var ki, tanınır və səni qədər tanınanları ümumiyyətlə, bilməm, barmaqla sayılası olacaq yoxsa yox, bunu inkişaf elətdirmək lazımdır. Bəli, düşünürəm, bəli. Və bu hansısa böyük bir layihə olmalıdır, yəni böyük bir kütləyə çatmaq üçün. Nəsə bir addımlar atırsan mı və yaxud da ki, gözləyirsən? Yeni fikirlərim var inşallah ki, hansı ki, bəyək bundan öncə sual verilmişdi, orada xarici sual dildə. Bəli, xarici dildə. İnşallah qismət olsa bu yaxınlarda gözləyirəm. O mahnı başqa, sən dengi-dengini də deyəsən. Rus dilində, Rus dilində yaxşı bilmirəm. Ümumiyyətcə, demək olar ki, bilmirəm. Orada aksent də sözünü deyib, bunu özüm də etiraf edirəm. Amma bəzən mən düşünürəm ki, onun da öz gözəlliyi, öz şirinliyi olur. O mütləqdir. Çünki bəzən bizim ifaçılar kimsə oxuyanda rus dilində deyirlər. Bu rus dilində, indi təmiz, tutam, mən təmiz danışdım rus dilində. Yenə də onu rusu ondan təcrübləndirmək biraz çətin olacaq. Ona görə daha çox, məsələn, Soso Paviyaşvili var, gürcü ifaçıdır. O ləhcə, aksent məsələsi var, o dediyin. Hər zaman gürcü aksenti ilə ifa edirdi və ona görə ruslar tərəfindən, məsələn, sevildi. Avram Russo da həmçinin və digərləri də var ki, hərə öz bölgəsinin ləhcəsində ifa edəməli. Şirin gəlir, həm də yeni, məsələn, rus dilini, necə deyərlər, yeni rəngdə eşidirlər. Məsələn, o TikTok-a qoy, davaya da svidaniyə. Mənə deyirsiniz. Meyxanası var idi. Onun da tutma səbəblərindən biri o idi ki, orada rus dilində çox maraqlı səslənirdi həmin. Amma sən o, sırf rus dilindən söhbət gedmir, sırf hansısa bir xarici bir layihədən, böyük bir layihədən, bu film də ola bilər, bu həmrəy bir konsert də ola bilər, həmrəy bir... Bir sən nəyə görə deyirəm, yəni gəlib zirvəyə çatmışsan, yəni Azərbaycanda pikdir də, yəni düzdür, bu piki indi tutam, saxlamışsan. Kimsə gəlib sənə çatana yaxın, hə, biraz da farsaja basa bilərsən ki, yəni biraz da qabağa gedəsən, amma... Çatmaq məsələsini elə düşünmədən də, həqiqətən bu lazımdır, yaxşı bir şeydir. Bilirsiniz necədir, əgər bir məsələ var, əgər... yuxarı pillədəsən, yerində adımlayırsansa, demək sən irəlidə deyilsən. Sənə ilə gəlir ki, sən yuxarı pillədəsən, amma yerində adımlayırsan. Sən irəlidə deyilsən. Yəni, düşüncə olaraq düşünürsən ki, mən burada... Sən o vaxt yüksək pillədə olarsan ki, daha da irəli adımlar atarsan. Düşünürəm ki, daha da irəli adımlar atmağı
Bir de filmle bağlı çox təklifler olub. Buradan da, xarici ölkələrdən də. Hansı ki filmdə baş rol almağı və müxtəlif xarici dillərdə dublaj olaraq tamaşaçılara inşallah ki təhvil verilməyə. Farsaj 9, 10, 11, 12 neç far baxmışsan ümumiyyətlə farsajı? Yox, o gün elə də maraqlı olmadı nədənsə. Yəni onların hansındasa biri Üzeyri görsəz və yaxud da ki I will back deyəcəksə onun maraq olmayın. Biz də geri dönəcək. Reklamlar. Dostlar, Gülkümüş o devam etməkdədir və deyirəm, o məktəbdən oxudun, o məktəbdə hamıda, bütün bu oğlanlarda mütləq ki bir qız olmalıdır ki, uzaqdan baxırsan ona, eşqivə etiraf eləyə bilmirsən. Deyirsən ki, yox, mən universitetə gedənlər, nə oldu hamızın üzü güldü? Hə, yaşamışsınız hamınız, tanınız, indi evli kişilərsiniz, gəyib evdə görün, nəsə cavab verin. Səndə də var idi. Yox, gülənlərin çoxsu subaydı deyəsən. Subaydı. Subaylar əlin qaldırsın. Məktəbdə qız dalınca həsrətlə düşənlər də əlin qaldırsın. Sən qız dalınca niyə düşmüsən? Sağ əli başı, sən dalınca düşməli idilər. Hə, nəysə, şu, nə... Bağlayaq, açıqlamayaq da bu qədər yox. Mənim də yadıma düşdü, nəyəsə. Keçdi günlər, o günlər, film kimi. Getdi o günlər. Getdi o günlər. 2066-cı ildə Allah ömür versə, may ayında yəqin ki 66 yaşın olacaq. Elə olur. Elə olur. Təqribən elə bir şey olacaq. Və 66 yaşına çatan Üzeyir Mehdizadə özünü harada görür?
Görə bilmirəm Azərbaycanda. Təsəvvür eləyə bilmirəm. Həqiqətən. Niyə? Məsələn, sən hər şeyi analiz eləyən, səhər yuxudan duranda planlı şəkildə danan, yuxudan duran bir insan yəqin ki, bir 30 il sonranı da fikirləşməlidir. Çünki niyə sualım verirəm sənə? Sən gənc yaşından bir uğur əldə eləyirsən və həmin uğuru uzun müddətdir ki, əlində saxlayırsansa, bu çətin bir şeydir. Və mütləq haradasa əksər belə ifaçıları mütləq bir axsama var. Əgər zirvədə qalırsansa, artıq bu dünyada tək-tük insanlar var ki, onu saxlaya bilirlər. Çox istəyərəm ki, sənətimdən əlavə bir başqa bir işdə də uğurlarım olsun. Məsəl üçün? Məsəl üçün, bax, o 66 yaşında qismət olsa, o həmin ərəfədə o işlə məşğul olmaq daha əlverişli olar yəqin ki mənə. Nə işi doyur? Məsəl üçün, biznes xarakterli bir şeylər. Yaxşı, bəs sənətin başqa növləri var da. Məsələn, prodüserluq, rejissorluq. Mən demək olar ki, o növlərdən bugün istifadə edirəm. Sən özün özünə prodüserluq edirsən, hə? Bəli, əvvəldən belə olub. Öz seçimlərdir, qərardım. Prodüser məhsul hazırlamaq üçün məşğul olur bu işi ilə. İndi düzdür, biraz başqa anlama indi təkrar da olsa deyəcəm, çox yerlərdə başqa anlama. Amma prodüser işi asan iş deyil. Mən düşünürəm ki, prodüser təkcə produkt hazırlamaq üçün düşüncəsi və yaxud maddi tərəfdən hazır olmağı yox. Mən düşünürəm ki, əgər bu musiqi produktu, məhsulu hazırlayırsa, onun az çox özünün də musiqidən biraz anlayışı olmalıdır. İndi bizi gənclər izləyir, hansılar ki, ilk addımını atmaq istəyirlər. Fərqi yoxdur, hansı janrda, muğam janrda ola bilər, rap da ola bilər, meyxana da ola bilər, musiqili meyxana da ola bilər. Nəysə də anladın. Gənclər izləyir və fikirləşirlər ki, mən də 5 il keçəndən sonra, 6 il keçəndən sonra müəyyən bir özümə yol açıb, haradasa olacam. Bunun üçün onlara nə məsləhət görə bilərsiniz? İrəli addımlamaq üçün düşünürəm ki, bir çox fikirləri, şərhləri alandan sonra, misal üçün, bir iş görürəm, birini Cavitdən soruşuram, birini İlqardan soruşuram, birini, məsəl üçün, Plankəsdən soruşuram. Nəticədə sənin öz düşüncən olmalıdır. Bugün, misal üçün, Cavit dediyi kimi eləyim, onun dediyi kimi eləsəm belə olacaq, məsələn, Plankəs dediyi kimi, düşünürəm ki, artıq sən burada yanlışlıq edirsən. Çünki birinci öz düşüncən olmalıdır ki, sənin düşüncən sənin ürəyinə yaxın olan sənin düşüncən ola bilər. Sənin gördüyün sənin ürəyinə yaxın bu ola bilər. Cavid fikir bildirə bilər, amma ola bilər ki, mənim ürəyimə yaxın olmasın. Ona görə ürəyinə yaxın olan nə var hissiyatla? Yəni, o tərəfə get. Yəni, bəlkə gedim Üzeyir bir fikir desin. Mən fikir deyə bilərəm. Məsələn, gördüklərimdən bir-iki fikirəyim. Nəticədə yenə sizə özün nəticə çıxartmalısan ki, yox, onda bunu belə eləyim, düşünürəm ki, belə eləmək lazımdır. Yəni, arxayınçılıq bir növ kənara qoyulmalıdır. Yəni, Caviddən arxayın olmaq lazım deyil ki, Cavid məni çağıracaq verilişinə və yaxud Üzeyirə deyəcəm, mənə mahnı verəcək, o belə. Düşünürəm ki, bu arxayınçılıqları birinci kənara qoymaq lazımdır. Aha, sonra? Heç, yəni, kimlərəsə arxayın olmamalısın. Aha, sonra? Sonra sözsüz ki, sənətində çalışmalısan ki, özünə məxsusluğun olsun. Fərqlənəsən. Bəli. Dinlədiyin, sevə-sevə dinlədiyin biri ola bilərsən. Hətta sən özün bu sənətlə məşğul ola, hətta fanatı da ola bilərsən bir kəsin. Amma nə badə onu təkrarlayasan. Çünki sən onu yenə də bu səhnədə nə qədər can atsan bu işdə, yenə də onu xatırladacaqsan. İkinci Flankəs olacaqsan. Bəli, ikinci, heç demək olar ki, ikinci kimi də yada düşməyəcək, yenə də Flankəs yada düşəcək. Çox gözəl şeydir o. Bizim sahədə, yəni bu musiqi show biznesdə çox doğrudan da istedadlı, gözəl ifaçılarımız var ki, bugün əməkdarı adlarını da alıblar, bugün onları hamı tanıyır. Amma hər zaman ikinci dilər. Çünki kimisə yamsılayırlar.
var bizdə son illərə qədər var daha çox yəni elə bir 10 il 15 il bundan qabağa da baxanda baxmışam ki elə o ərəfədə də indi də görürəm o hardasa bəzi sənətçilərdə qalıb o misal üçün filan müğənni kimi oxumaq, filan müğənni kimi geyinmək, danışmaq falan elə bil ki onu kimi olmaq arzusundadır. Yəni bir ara ki, hələ onu dedin röyə yadıma düşdü ki bir ara bizim yəni gənc ifaçılar hamısı röyə idi. Hə, o baxırlar ki yaxşı bir şeydir. Baxıb həvəslənmək lazımdır. Ki məsəl üçün gör götür gözəl bir şeydir. Amma məs onu necə deyirlər kopyalasan yenə onu o olacaqsan da. Yəni yenə yada düşən kimi kopyalamısan odur. Aha. Təbii ki insan doğrudan da özü olmalıdır. Hər bir şeydə özün olanda mütləq və mütləq dünyada sənin kimi ikincisi də olacaq. Yəni səni izləyən. Məsələn Üzeyir bəy söylədi ki nəyə görə dinlə fankəsi, dinlə fankəsi amma özün ol. Çünki o fankəslər sabah çıxıb gedəcək. Hərəsi bir yana səfələnəcək, o birisi gələndə onun fikri başqa olacaq və sən ona uyğunlaşmalısan. Amma sən özün olanda, ola bilər kütlən sənin milyonlar olmasın, yüz minlər olmasın, 10 min olsun, amma sənin bu öz kütlən olacaq. Necə deyərlər, bir söz var, deyir, özünü tapana qədərdir. Yəni, özünü tapmalısan, mən düşünürəm ki. Yenə deyirəm, bir vaxtlar, məsəl üçün, mən də dinlədiyim olub, məsəl üçün, hansısa bir səsi ona çəkə bilər amma bir zaman getdikcə özümə məxsusluğumu axtarmışam, tapmışam. Düşünürəm ki bu da yəni düzgün seçimlərimdən biridir. Təbii düzgün seçimdir çünki bu gün İbrahim Tatlıses hamı İbrahim kimi oxumaq istəyirdi bir ara. Yadında da elə bu günü də var. Bu gün də var. Baxıram məsələn Instagrama. Hə İbrahimin fan mahnısını İbrahim kimi İbrahim oxuyub bunu. İbrahim bunun möhrünü vurub. Siz əgər böyük səhnəyə gəlmək istəyirsinizsə, bu sizə kömək olmayacaq. Hə, müəyyən bir banketlərdə, müəyyən bir yerlərdə... Səslər oxşayanlar var, məsəl üçün. Adam var ki, səsi oxşayır, doğrudan səs rəngi də oxşayır, oxunuş tərzdə. Pis hal deyil. Bu adam səsini necə dəyişsin? Bunun təbii səsi budur. Rəngi başqa cür oxuya bilər. Rəng, misal üçün, ola bilər və yaxud mahnılar seçimində. Məsəl üçün, həm də... İbrahim məsəl üçün deyək, İbrahim Tatlıses sevənlərə də maraq olar ki, İbrahim Tatlıses səs rəngində belə bir mahnı da eşitdilər, hansı ki İbrahim Tatlıses onu oxumayıb. Elə bir tərzdə oxumamışdı. Mən düşünürəm ki, bax, bu da bir prodüsor düşüncəsidir. Məsələn... Mən düşünürəm ki, belə bir şey eləmək olar. Siz dediyiniz o həmin səslər var ki, oxşar səslər ki, siz düşünürsünüz ki, təkrarlayır. Amma yeni bir, nəsə bir iş olar, yeni bir... Səslənmə olar, maraqlı olar, bir də qulağa sarsısı o rəngə. Məsələn, əgər adam ömür boyu arabesk fantazi müziği oxuyubsa, keçin popa, regiyə və yaxud da ki, o səslə məsələn, bu Müslüm Gürsəsin özündə dəyişdi. Əgər yadındadırsa, Müslüm Gürsəs kiminlərdən bu yana artıq keçdi pop ifa eləməyə və ikinci bir nəfəs gətirdi özünə həmin dövrdə. Bəli, bir də zamanı nəzərə almaq lazımdır. Bəli, zamana uyğunlaşmaq doğrudan da çox çətin bir şeydir. Mən adicə buna 15 il bundan qabaq düşündüyüm düşüncələrə baxanda arada görürsən ki, bugünkü düşüncəmlə toqquşur. Sonra düşünürəm ki, yəni sən zamanı dəyişdirə bilmərsən. Məsələn, elə bir şeylər var ki, istəməzdim ki, deməyəcəm nədir, o olsun. Bugün olur, baxıram ki... Düzdür, çalışıram, xoşuma gəlməyən bir şeyə, axına çox düşmüyüm. Amma müəyyən bir şeylər var ki, bəzi bir şeylər var ki, onunla razılaşırsan ki, bugün yəni zaman elədir ki... İstirahətin nə olur sənin onda? Çünki bütün günü əgər insan düşünürsə, bu insanın bir istirahəti olmalıdır. Mənim istirahətim də, bunu da bu son zamanlar daha... geniş şəkildə başa düşmüşəm ki, doğrudan mənim istirahətim də elə bil ki, ən çox studiyada olur. Yəni, bilsən, əslində kimsə deyə bilər, əhsən bu uşağa, bütün gün işləyir, amma bütün günü işləyib yanmaq da tez alışan... Yox, yox, ondan ilə gəlmir ki, mən işləməyə çox meyləm, yox. Həqiqətən belədir. Bir ara, misal üçün, düşündük ki, istirahat edəyim. Yəni, istirahat rahatçılığımız da. Haradasa bir sakitçilik olsun, rahatçılığı biraz istirahat edəyim. Necə deyərlər, enerji toplum, enerji. Amma elə bir hallar olub ki, getmişəm istirahat eləməyə, özümə yer tapa bilməmişəm. Görürüm,
tam o deyil. Ha, baxmışam ki, mən elə işimlə istirahat edirəm. Onda sən bir növ tənhalığı sevən insansan. Aha. Kütləni sevmirsən. Sonra çoxluq məsələ mənim sənətimlə bağlıdır. Çünki mənim işim belədir ki, mən auditoriya qarşısına ifa edə səhnəyə çıxıram. Bu mənim üçün yüksək enerji verir, çox xoşdur. Amma ortam olaraq çoxluq olanda bir yerə gedəndə, əgər istirahat məqsədi ilə gedirəmsə, çoxluq ortamda çox otura bilmirəm. Gəncədə 2018-ci ildə Cənab prezidentimizin seçki kampaniyası idi, yadındadır da, səhv etməmişsə. Və orada bir çox ulduzlarımız var idi. Yəni, xalq artistlərimiz və qaymaqlar seçilmişdi sözün açığı və konsertin aparıcıları da bir tək biz deyildi, yəni Afakla mən deyildi, aparıcıların sayı da çox idi və orada diqqəti çəkən məqamlardan biri o idi ki, iki ifaçı var idi ki, onların mahnısını hamı əzbər oxuyurdu. Biri Talib Talih, maşallah, biri də Üzeyir Mehdizadə. Yəni, bugün Talibla münasibət necədir? Gözəl. Yəni, problem falan yoxdur? Yox, mənim ən böyük bir adamla aramda problemim budur ki, çoxdandır bir adamla əlaqə saxlamaram. Mənim böyük bir problemim inşallah ki, olmaz. Sadəcə, yəni, o da problem deyil, sadəcə o da mənim özümə məxsusdur. Ara bir təkliyə çəkilirəm, birdən bəziləri elə düşünür ki, mənim o adamla da başa sala bilmirəm, tək sənlə yox, ümumiyyətlə çox adamla əlaqə saxlamaram. Yox, mən başa düşdüm. Yəni, bu ümumiyyətlə 2 saatlik söhbətimizdə anladım ki, sən insanlar sevmirsən. Estağfurullah. Zarafat eləyirəm. Sən, elə deyim. Yox, bax, mənim özümdə də adətən dəvət edirlər qalalara, nə bilim, müəyyən yerlərə gedə bilmirəm. Başa sala bilmirəm ki, mən orada doğrudan da sıxılıram. Əslində, mənim bir çox vaxtlar bəzən ətrafdan qaçdığım o vaxtlar olub ki, mən yaxşı olanda qaçmıram. Biraz ki, gərginlik olanda qaçıram ki, əksinə insanların qəlbinə dəymək üçün qaçıram mən insanlardan həmin ərəfədə. Yəni, bu da o deməkdir ki, onların haqqına gülmək üçün özüm çəkdirəm ki, birdən nəsə bir şey onların xətrinə dəyərəm. Ona görə həmin ərəfələrdə biraz çəkilirəm kənara. Amma çəkilmə. Yəni, bu sənə də aiddir, mənə də aiddir. Ümumiyyətlə, biz bir-birimizi başa düşərik. Qıraqdakı da bəlkə biraz çətin başa düşərlər, özlərin dartırlar, oturublar orada. Yox, əslində, bizə adətən onu deyirlər. Şəxsən mənə dəfələrlə deyiblər ki, özü çox dartırsan, oturursan, başa düşmürlər ki, dartmıram, biz sıxılıram. Belə yüksək dart saydıq da boyumuz nə? Boyumuz da uzanardı. Boy demişkən, nəysə, o tam başqa bir söhbətdir. Firox xanım, nə qədər qalıb bizim efirin sonuna? Nə qədər? 4 dəqiqəmiz qalıb. Dəyəli dostlar, təşəkkür edirəm sizə. Görsən özlərin necə alqışlayırlar. Bayaqdan sakit oturublar. Biz danışırıq, heç alqışlamırdılar. Röşən, musiqiçilər, sizə təşəkkürümüzü bildirir. Dəyəli dostlar, bizi izlədiniz deyə sizə və Üzeyir, sənə təşəkkürümü bildirirəm. Xoş oldu. Bu 2 saati bərabər keçirdik. Adətən deyirlər ki, 2 nəfər oturub söhbət edəndə biraz adam darıxır, amma yox. Mən də arada o baxımdan efirlərə tez çıxmaya ehtiyat edirəm. Amma görürüm, maşallah ki, söhbətimiz yaxşı alındı. Yaxşı alındı. Tez-tez gəl və ümidvarıq ki, yayda olacaq o mahnılardan sonra da ilk olaraq elə bizdə olacaqsa. Dəyəli dostlar, sağ olun, salamat qalın. Sonda isə Üzeyir Mehdizadədən ifa gəlir.
Bir yere üzül ister.